Dünyanın hər yerində olduğu kimi Rusiyada da gənc və enerjili olmaq, hərəkətdə olmaq deməkdir. Lakin burada, Perimdə gənclərin çoxu deyir ki, yaşadıkları narahatlıqlar onları ölkəni tərk etməyə məcbur. Mən burada özümü təhlükəsiz hiss etmirəm. Mən bu ölkədə stabilliyin olmadığını düşünürəm. Dmitri Moskvadan 1500 kilometr şərqdə yerləşən Perim şəhərindəki taxta zavodunda mühəndis işləyir. Onun və başqalarının ölkəni tərk etmək istəyinin səbəblərindən biri, Sovet dövründə inşa edilən zavodda ayda çox az, 400-dən 600 dollara qədər maaş almalarıdır. Bundan əvvəl digər 3 vilayətdə müxtəlif şəhərlərdə yaşayan Dmitri Rusiyanın gələcəyi olmadığını düşünür. Burada bütün sahələrdə pozuntular var. İnsan haqları və qanunlara əməl olunmur. Bu yaxınlarda keçirilən Gallup sorğusu Prezident Vladimir Putini dəstəkləyənlərdən yalnız 12%-nin, Prezidentin siyasətini dəstəkləməyənlərin isə 40%-nin ölkəni tərk etmək istədiyini göstərib. Lakin neft və qaz sənayesinin sürətlə inkişaf etdiyi Rusiya hələ də sonsuz imkanlara malikdir. Rusiyada qalmaq, əlbəttə mən burada qalmaq istəyirəm. Mən burada oxuduğum və işlədiyim üçün xoşbəxtəm. Maksim Permin prestijli Perm Politexnik Universitetini əla qiymətlərlə bitirib və Rusiyanın inkişaf edən yanacaq sənayesi üçün çox yaxşı kadrdır. Enerji sektoru Rusiyanın ixracının 60%-dən çoxunu təşkil edir və bir sıra iri müəssisələr Perm bölgəsində yerləşir. Maksim ölkənin neft nəhəngi olan Lukoil şirkətində işləyəcək. Onlar mənə artıq iş təklif edib, onlar məni gözləyir, tez-tez zəng vururlar. Buna baxmayaraq, o xaricdə də işləməyi düşündüyünü deyir. Lakin buraya xaricdən gələnlərin bəziləri çox razıdır. Burada təhsil və şərait çox yüksək səviyyədədir. Əgər siz New Yorkla müqayisə etsəniz, orada təhsil çox bahadır və bizim üçün şərait sərtdir. Universiteti bitirdikdən sonra Hani İraqa dönməyi planlaşdırır. Lakin o deyir ki, Rusiyada neft sektorunda iş tapsa, burada qala bilər. Fürsət yaranarsa, məmnuniyyətlə burada işləyərəm. Uşaqlar və yeniyetmələr üçün maliyyə haqqında məşhur kitabların müəllifi Eduard Matveyev qloballaşma və internetin gənc rusların fikirlərini formalaşdırdığını deyir. Düşünürəm ki, bugün Rusiyadakı gənclər dünyanın heç bir yerindən fərqlənmir. Əvvəlki nəsillərdə olduğu kimi, onlar səyahətə, vətənə xəyanət kimi baxmır. Bu, dünyanı kəşf etmək üçün normal bir proses hesab olunur. Rusiya iqtisadiyyatının gəlirli sektorları istedadlı gəncləri cəlb etməyə çalışdığı bir vaxt, Rusiyalı gənclər həm maddi, həm də siyasi səbəblərdən daha yaxşı gələcəyi xaricdə axtarır.